Dördaydı. Dördaydı girmişti. Akıl hizmetin yerine getirildi. Narazılığı da yok idi hizmetinden. Azərbaycan döyüşçülərinin əsl gücünü nümayiş etdirən hərbiçimiz Vüsal Şahkərimovun ailəsi kanalımıza Vüsalın şəklini gördükdən sonra öz təəssüratlarını danışıblar. Göstərdilər ki, belə şücayət göstərib, belə cəngavər kimi göstərib də ələl xüsus o düşmənlərə ki, sizi belə eləyəcək də. Öz də elə o oğullardandır ki, sözün də üstündə duracaq bu da. Vüsalın babası ağa müəllim deyir ki, Vüsalı televizorda göstərirlər deyəndə kövrəli. Özüm də dəfələrlə o kadrları izlədim. Çox sevindim. Öz-özümə deyirdim ki, bu bizim Vüsaldır. Gördüm, hə, elə bizim qəhrəban, pəhləvan Vüsaldır, deyir babası. Buyurun. Mən Vüsalın babasıyam. Vüsal da göndərdi xidmətə. Gəldi, yaşı tamam oldu. Gəldi çağırış vərəqəsi. Özdə elə bir gündə gəldi ki, onun ad gününə bir yerə düşdü, elə də çağırıldı əskərliyə. Biz də göndərdik əskərliyə onu ki, vətənimizi xidmət eləsin deyənə. Apardılar onu Ağcabədiyə. Orada karantini qutardı onu. Ondan sonra bölüşdürdülər bölgələrə. Təsadüf vaxtlarda bir zəng gələrdi ki, axır buradayam mən. Hər işim yaxşıdır. Heç bir şeydən narazılığı olmayıb onun. İndi bu son vaxtlarda onun bu xoş arzularını, xoş belə zəyin eşitdik biz. Ki, o belə... İnşallah bundan sonra da daha iyi nailiyyətlər əldə edər, sağ-salamat evinə dönər. Buradan ona sözünüz nədir? Buradan və digər əskər yoldaşlarına. Cəmi əskərlərə sözüm odur ki, özlərindən müğayət olsunlar, möhkən dursunlar. Yaxşı xidmətlərini göstərsinlər. Torpaqları bir ucunda Erməniyə verməsinlər. Bu müharibədə hamısı əskərlərimiz üzağa qayıtsınlar valideynlərini üzünə. Oradakı zabitlərimizi də bilirəm ki, onlar da nə çəkirlər. Onların da ailələri gözləyir. Onlara da Allah kömək olsun. Allahın nəzəri hamısı əskərlərin, zabitlərin üstündə olsun ki, bu torpağımızı belə uğrunda xidmət edirlər. Vüsalın anası isə kövrəldiyindən fikirlərini ifadə etməkdə çətinlik çəkib. O, öz oğlu da daxil olmaqla, bütün əskər baraları ilə qürur duyduqlarını deyir. Misala da arzumudur ki, sağ-salamat işğaldan alınan torpaqları alınsın, sağ-salamat gəlsin öz evinə, eşiyinə. Bütün əskər balalar da hamısı sağ-salamat tutarsınlar bu müharibəni. Hamısı gəlsin sağ-salamat öz analarını, atalarını yana. Arzumudur ki, yəni nə deyim sizə, sevinirik de, yəni bir sözlə sevinirik. İlk dəfə bu xəbəri eşidəndə nə hisslər keçirdiniz? Vallahi ilk dəfə bu sevinci, elə özüm gördüm televizorda. Allah gözyaşlarımı, sevinç gözyaşlarımı saxlaya bilmirdim, sevinirdim. Allah, atası heç yemək yemədi ki, sevinirdi de hamımız, uşaqlar, bacıları. Ya tanıdınız yani o formada, deyirlər ki, mənə, görünüşdə. Mənə deyirlər ki, bəs ana hissiyatı diye bu, sən onu necə tanıdın deyir. Deyirəm, nə bilim, vallahi qızlar elə bayırdaydı. Atası da yatmışdı. Mən də yeməyi qoydum ki, yemək pişənəcəm. Bir də baxımda ki, təzə xəbərlər göstərərlər. Hər hansı alarlar, sevinək da. Həmişə sevinirik onsuz da elə. Paylaşırıq qonşularla da. Neyse oturdum o. Elə bir ki, bəxtən oldu. Birdən gördüm, necə topçuğunu göstərirlər, komandiri. Sonra gəldi Vüsal. Vallahi bu Vüsaldır. İnanın ki, gözlərim sevincdən, sevincimizin ümumiyyətlə həddi hüdudu yox idi. Çox sevinirdik. Ay Allah, bu Vüsaldır. Gidib durğuzdum atasın ki, bəs dur gəl, Vüsalı göstərirlər nəsə. Allah, nə deyim? O, burada yaşadığınız Qusarçay kəndində öz yoldaşları ilə, öz kəndinizdə necir bir yigid idi o? Valla, yaxşı, necir? Yaxşı. Hamısını... İndiki dostları, qonşuları, nə... İnanın ki, valla bu televizorda göstərməmişdən də qabaq hələ
Hamısı maraqlanır Vüsal'la, hamısı soruşur İlnam'daki bu dağı gösterenden sonra da lap daha kapıya gelip gidirler, zəng eləyirlər, hamısı maraqlanır, sevinir, dostları da hamısı sevinir, fəxr edir hamısı. Özümüz de, atası da, mən de, bacıları da. Siz buyurun, bacısınız. Mən fəxr edirəm ki, qardaşım əskərdir, o vətənini qoruyur. Arzulayıram ki, inşallah evinə, eşiğine tezliklə dönər. Bütün əskərlər də dönər. İşğalda olunan bütün torpaqlar alınar. Arzulayıram, mən qardaşımla fəxr edirəm.